Tuğba, Milli Məclisin Komitə sədri Siyavuş Novruzov belə bir açıqlama verirdi ki, pandemiya dövründə əgər tələbələr təhsil haqlarını ödəməkdə çətinlik çəkirsə, kafelərdə restoranlarda işləsinlər. Yəni, parlamentin deputatlarının belə açıqlamaları nəyə xidmət edir indiki məqamda? Olmazmı ki, dövlət həmin tələbələrin təqaüdlərini artırsın və yaxud təhsildə müəyyən güzəşlər etsin? Təşəkkür edirəm. Əslində, Siyavuş bəyin və yaxud müəllimin bu açıqlaması Siyavuş 2-3 nüansdan xəbər verir. Biri odur ki, Siyavuş müəllimin dövlətdən, yaşadığı dövlətdən xəbəri yoxdur. Və pandemiya dönəmində kafe, restoran və digər xidmət sahələrinin işləmədiyindən məlumatsızdır. Və tələbələri işləməyən yerdə işləməyə dəvət edir. Yəni, biraz da məntiqsizlik çıxır. Çünki dünyanın hər yerində olduğu kimi Azərbaycanda pandemiya ilə mübarizə gedir, yəni koronavirus pandemiyasından və belə ərəfədə normal işçilər işlərini itirirlər, qalmışdı ki, tələbələr gedib iş tapsınlar. Və bu bir biabırçılıqdır ki, yəni belə bir ağır şəraitdə iş güya var imiş da, tələbələr işləmirmiş də belə bir görüntü vermək istəyir. İkincisi də ki, bilirsiniz, tələbənin işi işləmək deyil, tələbənin işi oxumaqdır, tələbənin işi özünü yetişdirməkdir, tələbənin işi imtihanlarını verməkdir. Yəni, oxuyaraq tələbənin işi mütəxəssis kimi yetişməyə çalışmaqdır. Yoxsa tələbə səhər gəlir, tutalım, 9-dan 2-yə qədər, 3-yə qədər oturur dərsdə, sonra da gedir yancaq doldurma məntəqəsində benzin vurur, Siyavuş müəllim kimlərinin Mercedesinə. Bəzi tələbələr də gedir Siyavuş müəllim kimi müəllimlərin Mercedesini yuyur, avto bilirsiniz də, maşın yumada işləyirlər. Bəzi tələbələr də gedir Siyavuş müəllimin axşam restoranda qulluğunda durur. Bəziləri də Siyavuş müəllimin rahat-rahat yatıb dincəldiyi binada və yaxud da maşınını saxladığı qarajda səhərə qədər mühafizə kimi çıxış edir, yəni işləyir. Və bu tələbə səhər gəlib yenidən dərslərini necə oxuya bilər, necə hazırlaşa bilər. Ona görə bax, bizim təhsilimiz bu gündədir. Adama deyirlər ki, başım ağrıdır, başın ağrıyı kəs qutardı. Yəni, burada problem. Yəni, belə yanaşma ayıbdır. Mən qeyd eləmişdim, mən şəxsən tələbənin təhsil haqqının qiymətinin aşağı salınması yollarını düşünmək əvəzinə, vahid bəlkə də yeri gəlsə bir bununla bağlı qiymət sistemi və yaxud da təhsil haqqının formalaşması üçün şərtlərin konkret müəyyən olunmasının təkliflər verməsə əvəzinə və yaxud da ki, lab indiki halda dövlətin bu təhsil haqqlarının bir hissəsini öz üzərinə götürmək təklifindən çıxış eləmək əvəzinə adam deyir ki, geçsinlər işləsinlər, təhsil haqqını versinlər. Yaxşı, o işləsin və dərsi kim oxusun? Səhvüc mənim elə bilir ki, həm bunu kimi oxumalıdır da, yəni bu oxumalıdır. Amma özü ki, deyir ki, kariyeri daş atın. Danışır da indi, deyir də, indi siz də deyin ki, mən də kosmonavt olmuşam, Yuri Gagarindən uçmuşam göyə, yəni. Bunu yaxşı, kariyeri daş ata hüquq üzrə elmlər doktoru oldu. Yəni, bilirsiniz, mən əslində qeyd elədim, bir daha təkrar edirəm. Mən bu bəyanatdan sonra Yenə Zorizan Partiyasının yerinə də utandım ki, belə bir üzüm var və parlamentində, Milli Məclisində yerinə utanıram ki, bugün ki, millət vəkil var, orada belə adiyyatsız cavablar verir suallara. Tura bəy, Dövlət Statistik Komitəsi bir məlumat yayıb. Məlumatda qeyd olunur ki, 2020-ci ilin yanvar-noyabr aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı ötən ilə nisbətən 12,9% artaraq 703 manat 50 qəpik təşkil edib. Dövlət Statistik Komitəsi qeyd edir ki, Azərbaycan günə muzla işləyən və yaxud muzla işləyənlərin aylıq gəliri 703 manat 50 qəpikdir. Bu nə dərəcə real rəqəmdir və sizin fikrinizə nə hesablanır belə rəqəmlərin ortağa atılması? Biz bu şişirdilmiş, əsası olmayan rəqəmlərdir. Yəni, bunu bilmək üçün iqtisadiyyatı bilmək və yaxud Azərbaycan iqtisadiyyatından məlumatlı olmağa da ehtiyacı yoxdur. Bütün dünya, Amerikası, Çini, Fransası, İngiltərəsi, İspaniyası, İtaliyası, dünyanın bütün ən güclü iqtisadiyyatları gerilləmə nümayiş elətdir 2020-ci ildə. Niyə? Çünki pandemiyadır, xidmət sahələri dayandı, turist səfərləri dayandı, dövlətlər arasında əlaqələr, ticarət dövriyyəsi azaldı. Belə bir məqamda
belə bir məqamda necə özdə muzla işləyən, ha baxın qeyd, muzla işləyən də adətən məsəl üçün tikintidə işləyənlər olur və ya da günə muz digər sahələrdə işləyən. Ümumiyyətlə Azərbaycanda muzla işləyən işçilər işsiz qaldılar. Yəni bu necə iddia eləmək olar ki, 2020-ci ildə muzla işləyən işçilərin əmək haqqı 2019-cu ildən daha yüksəkdir. Yəni bunu demək üçün ən azı Səyavuş müəllim kafasında olmaq lazımdır ki, biz artım var. Yəni yaxşı, onda belə bir sual çıxır. Muzla işləyən insanların əmək haqqı 2019-cu ilə rəğmən və ya 2019-cu ilə müqayisədə artıbsa, dövlət 600 min işçiyə niyə 190 manat verdi? Özdə bilirsiniz, günahımız işləyənlər və işsizlər nəzərdə tutulurdu əsasən orada. Məsəl üçün, tikintilər dayanmışdı filan. Bunları kompensasiya eləmək üçün yardım kimi 190 manat verdi. Onda bir dövlət strukturunun başqa dövlət strukturundan xəbəri yoxdur. Və yaxud da bunlar rəqəmləri ağıllarından yazdılar. Haradan gəldi, yazdılar. Yəni belə bu gülünsü, ayıbdır. Yəni bu rəqəmləri elan eləməklə niyyətləri ola bilsin ki, dünya indi reyting sırasında Azərbaycanın yerini yaxşılaşdırmaq istəyirlər. Ya tutalım, ölkə başçısı yanında öz mövqelərini yaxşılaşdırmaq istəyirlər. Yəni çıxın şəhərə, deyin ki, Dövlət Statistika Komitəsi deyir ki, bəs bizim günəmuzda işləyənlərin bu il aylıq gəliri 703 manat olub. Adamın üzünə tüpürərlər. Yəni, heç nə eləməzlər. Tüpürərlər adamın üzünə çıxıb gedərlər. Yəni, mənim reaksiyam budur. Bunu ciddi reaksiya da vermək olmaz. Belə bəyanatlar. Fabi, eyni zamanda Yeni Azərbaycan Partiyasının daha bir funksioneri, sabiq sədr, Qasımkomun sabiq sədri Əli Həsanov belə bir açıqlama verib ki, Azərbaycan prezidenti Xankəndə getmədi və bu da Putinin xoşuna gəldi və s. kimi belə bir açıqlama verirdi. Azərbaycan prezidenti niyə Xankəndinə getməməlidir sizin fikrinizcə? Səhv eləməmsə o qeyd elədi ki, Azərbaycan ordusunun Xankəndinə girməyinə icazə vermədi. Ona görə ki, Putinin hörmətinin qalxması üçün icazə vermədi və Rusiyanın bura gəlməyini təmin elədi. Bu da prezidentin uzaq görənliyidir. Mən düşünürəm ki, bu bəyanat xəyanət tipli bəyanatdır. Bu iqtidar daxili belə deyək də, sabadaşdır, başqa bir şey yoxdur. 5-ci kolon ancaq bu düşüncədə ola bilər. Çünki sən ölkə başçısını deyirsən ki, Azərbaycanın ərazi bütövlüyünün bir hissəsini, məsəl üçün də ona görə təmin eləmir ki, Rusiyanın Putinin hörmətini qaldırmaq istəyib və Rusiyanın burada olmağını istəyib. Hansı ki, İlham Əliyev məsələn Rusiya sülh məramları haqqında fikrini bildirir, Rusiyanın buradakı fəaliyyəti haqqında dönəm-dönəm fikirlərini bildirib, 44 günlük müharibə dönəmində Rusiyaya mesaj verdiyi mesajlar var. Yəni bizim əgər aqressiyalar üçün tərəf-tərəfindən bizim F-16-lar, Türkiyənin F-16-lar havaya qalxacaq. Yəni, bütün bunları eşidən, bilən və illərlə dövlət strukturlarında işləyən bir adamın və hazırda da Yeni Azərbaycan Partiyası sədr müavini olan bir adamın belə öz təmsil olunduğu komandanı ağır vəziyyətə qoyacaq bəyanatı verməsini təsadüf hesab eləmirəm. Bu, əslində, başlayan Əliyev olmaqla özünün təmsil olunduğu iqtidar komandasına xəyanətdir. Yəni, adam etiraf edir ki, biz özümüz Xankəndini, prezident özü Xankəndini almadı. Yəni, bu nə deməkdir? Bunun qarşılığı da təbii ki, biz fikrimizi deyirik, partiya olan partiyasıdır, Yeni Azərbaycan Partiyasının sədr müavinidir və iqtidarda təmsil olunub. Onun, belə deyək də, cəzalandırılması bizə düşməz. İqtidara düşər və güman edirəm ki, Əli müəllimin də bu və digər formada bu dediyi fikirlərə görə belə deyək də, reaksiya ilə qarşılaşmalıdır. Hər halda indi yəqin yaş hamili də var, Fərid bəy. Yaş hamili var, bilirsiniz, yaşlandıqca insanda beyin hüceyrələrinin fəaliyyəti zəifləyir filan, analiz qabiliyyəti aşağı düşür. Ya budur, ya da ki, xəyanət, başqa bir adı yoxdur. Tuğal bəy, həmçinin bir neçə gündür sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində belə bir məlumatlar yayılır ki, ön cəbhədə xidmət edən hərbi qulluqçuların maaşları bir dəfəyə dək azaldı. Yəni, əvvəl 1200 manat alırsa, indi 600 manat yəni, nəvazif alacaq. Yəni, belə deyək də, birə bilir. Nədərsə ədalətlidir. Bu, yenə qeyd edəcəm, deyəcəklə, Tural bəy hər şey şirdi. Amma baxın, qalib ordunun, zabit və əskər heyətinin maaşını azaltmaq nə deməkdir? Və indiki həssas dönəmdə, hələ biz bilirik ki, müharibə belə deyək də tam bitməyib, hələ ola bilsin, məsəl üçün gələcəkdə əgər ermənilər və rus sülh məramlıları o bəyannamədən kənara çıxsa, o İlham Əliyevin özündə bəyan elədiyi ki, o dəmir yumruğu yenidən onların başını inə bilər. Yaxşı, bu dəmir yumruğun maaşını azaltmaq
kimin ağlının məhsuludur? Necə ola bilər ki, Kəlbəcərdə dəniz səviyyəsindən minlərlə metr yüksəklikdə qarın çovğunun palçığın içində xidmət edən əskərlə, zabitlə Bakının mərkəzində, məsələn Nəzməddin Sadıqovun evinin yanındakı evdə qalan zabit əskər eyni maaş alsın. Bu ədalətlidirmi? Bu burada haqq ədalət varmı? Bu yoxdur belə bir şey və dünyanın hər yerində bu var. Amma bizdə məsəl üçün Amerikada Amerika əskəri Pentagonda oturan Amerika əskərindən Əfqanistanda qulluq edən eyni maaşı almır və hətta okeanda üzən eyni maaşı almır. Yəni hətta nəinki orduda, təhsilimizdə belə, düzdür, təhsildə belə ucqar kəndlərə müəllim kimi gedən insanların, mütəxəssislərin maaşları şəhərdəkilərdən daha çox olur. İmtiyazları olur. Niyə? Təşviq edirsən. Yaxşı, əgər bu gün zabit belə deyək 1800 manat alan və Kəlbəcərdə, Laçında, Azərbaycanın ən Murovda xidmət edən əskərlərimiz və ya da Səngərdə yatan bir əli tətikdə olan zabit və əskərlərimiz 1800 manatdan sən indirəcəksən bunu 900 manata. Bunun marağı nə olacaq? Niyə gedib orada öz canını fəda eləməli? Yəni, insanların vətənpərvərlik hissini bu qədər belə deyə, sömürmək olmaz. Sən o insanların haqqını verməlisən. Elə, o ədalətdir, onda o zabitə nə düşüb ki, canını riska alsın? Gəl belə burada fəhlə işləsə, o da statistika komitəsi də deyirdi, 700 manat qazanır. Düzdür? Elə 900 manat orada qazandığına gələr, 700 manat burada fəhləlik eləyər, pulunu qazanır. Bilər ki, axşamda gedir ailəsinin yanına, uşaqlarının yanına. Amma indiki bizim hərbiçilərimiz, zabitlərimiz necədir? Nə gecələri var, nə gündüzləri var, nə günləri var, güzaranlar var, yas yerinə gedən millər, şad yerinə gedən millər. Uşaqlarını bir doğulanda görürlər, bir də pasport alanda, bir də universitetə gələn. Düzdür, uşaq ata görmür, ata uşaq görmür. Yəni o qədər bunlar belə deyək də vətənə xidmətə görə ailələrindən uzaqda qalırlar. Bu əslində yenə qeyd edirəm, bu da xəyanətdir. Bu da ordu və dövlət arasında, ordu, dövlət və xalq arasında olan etimadı azaltmağa hesablanılıb. Bu ordunu dövlətdən narazı salmağa hesablanılıb. Bu ordu ilə belə deyək, hazırda heç bir problemi olmayan iqtidarı qarşı-qarşıya qoymağa hesablanılıb. Yəni sən orada nə pul qazanacaqsan ki, sən o maaşları kəssən, onun maliyyə hesabatı nə qədərdir ki, oradan qazanc nə qədər olacaq? Mərkəzi bankın o şüşədən tikməyə planlaşdırdığı 500 milyon manatlıq pul mu yığılacaq orada? Nə ehtiyacı var idi bu yarım milyard manatlıq? Görməmişdik. Deyir, kasıbın pulu oldu, xərcləməyə yer tapmadı adama deyərlər. Əslində, bu da kasıbın görməmişdik və görməmişlikdən başqa da korrupsiya. Siz də bilirsiniz, biz də bilirik ki, 218 milyon avro, yəni 500 milyon manata yaxın bir məbləğin hamısını daşa divara heç kim verməz. Yəni, məntiqli olan. Onun ən azı 70%-ni yiyəcəklər. Ona görədir. Oğurlamaq üçün, korrupsiya üçün yer eləyirlər. Hər ava yaraşır sənə. Bir də gəl bu binada yerləş, Mərkəzi Bank. Bu liderlik binası. Bir dənə istilik sistemini qoş, düzəli istilik sistemi yoxdur. Otur burada. Nədir ki, sən neynirsən ki, rəqəmlərlə işləyirsən də, kompüterlərlə işləyirsən də, sən mənim daş daşıyırsan, sənə bina lazımdır. Orada otel işlədəcəksən. Yəni, baxın, bugün zabitlərin maaşından kəsmək və buna rəğmən sən Mərkəzi Banka, yəni heç bir gəlir gətirməyən, birisi də Mərkəzi Bankın işi gəlir gətirmək deyil, Mərkəzi Bankın işi neft fondundan ayrılan pulları belə deyək, bəlkə zirzəmində saxlamaqdır, yəni kağız-küğuzdur işlə. Yəni, heç bir xeyir gətirməyən bir müəssisənin inzibatı binasını tikintisinə pul ayırmaq, bu, mən bilmirəm. Yəni, əslində, dövlətin içində elə bir kimlərsə marağındadır ki, xalq, dövlət, müxalifət arasında bir uçurum yaransın, yenidən qütübləşmə formalaşsın, yenidən aqressiyalar artsın, yenidən gərginlik artsın və bunlar bulanıq suda balıq tutsunlar. İndi bu bulanıq suda balıq tutmaq istəyənlərin kimlər olduğunu, bu zabitlərin, bu hərbiçilərin, bu insanların hazırki dönəmdə narazılıq salınmağa çalışanların kimlər olduğunda hüquq mühafizə orqanları müəyyən eləməlidir deyə düşünürəm, düzdür. Yəni bu məsələ baxın, ordunun maaşını aşağı salırlar. Orden medallarını haqlı ədalətli bölüşdürmürlər. Qazi və şəhid ailələrinə diqqət göstərilmir. Şəhid ailələri deyir, biz istəmirik bizim evlatlarımız burada dəfn olsun. Nə böyük problemdir ki, sən oradan onların mübarək nəşini oradan çıxar da apar fəxri xiyabanda dəfn elə. Zaten o vətənə verdiyi bütün fədakarlığı qurbanı verib də, canını verib, ailəsini verib, ailəsi də onu fəda verib. Yəni, sən onun yerini, ailəsini istəyinlə dəyişə bilmirsən, nə böyük bir şeydir. Amma yox, niyə?
Çünki üsyan qalxmalıdır. Çünki qarşı durumu olmalıdır, gərginlik olmalıdır. Kimlənsə marağındadır ki, insanlar gərginləşsin və hökumətlə, iqtidarla qarşı-qarşıya gəlsinlər. Yəni, bunların hamısı, baxın, istənilən dövlətdə, Fərid bəy, müharibə sonraki dönəmlər çox gərgin, həm siyasi, iqtisadi, sosial baxımdan çox gərgin keçir. Bizdə də hazırdır. Ya. Və bu gərginlik zaten var. Bu gərginliyi bəziləri körükləməyə çalışırlar. Bax, belə mənasız addımlarla. Yəni, sən necə canını fəda verən insanın maaşını azalda bilərsən və ya da buna cəhd eləyə bilərsən? Buna birinci insanın vicdanı yol verməməlidir. İkinci də məntiq var, ağıl var. Bunlar xəyanətdir, bunlar sabotajdır, bunlar axtarılmalıdır, araşdırılmalıdır. Mütəqibləri kim verib? Nə ağınla aparıb siz bu tutan indi prezidentin stolunun üstünə və ya da Maliyyə Nazirinin stolunu hesablayırsınız ki, biz cəhbədə, Mürov dağda neçə min metr yüksəklikdə xidmət edən zabitin, o palçığın suyun içində yatan əskərin, zabitin maaşından kəsək. Bu hansı ağılın yəzidir və hansı ki müharibə aparan də ordudur bu. Yəni, məncə bunlar dərhal aradan qaldırılmalıdır. Zabitin, əskərin, Azərbaycan ordusunun maaşına göz dikənlərin, əl uzadanların əli qırılmalıdır.